Ermənistan ictimaiyyəti də. Dünən Paşinyan növbəti dəfə xalqa müraciət edirdi Facebook'da, videoda. İtiraf elədi ki, vəziyyət doğrudan da ağırdı. Acınacaqlı vəziyyətə düşdüyünü itiraf elədi. Biraz da populist məqamlarını mən sezdim orada. Bildirirdi ki, lazım olsa mən də gedə bilərəm orduya. Sadəcə burada kimsə baş nazirliyi eləməlidir. Mən də arvadı da ana kopyan da güya 13 nəfər yığıb gedib müharibə eləmək istəyir. Sanki o tonusda saxlamaq istəyir insanları. Və eyni zamanda bir qədər aşkı onda sanki bir xəyallarının puç olduğu hissi hiss elədim. Xəyal qırıqlığı hiss elədim. Sanki ona dəstək olan qüvvələr ki var idi. Həmin o qüvvələrdən gözləntiləri daha çox idi ki, o bunu ala bilmədi və belə dedi ki, müraciətində ki, bizim özümüzdən başqa heç kəs bizə kömək eləməyəcək. Gəlin özümüz birləşib mübarizə aparaq. Ümumiyyətlə mən analiz eləmək istəyirəm Paşinyanın bugünkü vəziyyətini. Mənə elə gəlir ki, o başa düşür ki, geri qayıtsa siyasi böhran daha da gərginləşəcək və onun vəziyyəti daha da pis olacaq. İləri gedəndə də pis olacaq və ümumiyyətlə mənə gəlir ki, onun taleyi artıq bir dalana dirənib. İstənilən yol, istənilən seçim Paşinyan üçün son demək deyilmi? Əlbəttə ki, bugün artıq Ermənistan yaxşı başa düşür ki, döyüşün 3 sahəsində, həm döyüş meydanında, Səngərdə, Azərbaycan ordusu onlara çox ciddi zərbələr vurur. Bu danılmaz faktdır. Diplomatiyada artıq uğursuzluqlara duçar olublar. Üçüncü bir tərəfdən də informasiya müharibəsi. Hər üç sahədə, hər üç bölmədə, əsas bölmədə Ermənistan uduzmaqdadır. Döyüş meydanını biz qeyd elədik. Artıq 200-ə yaxın yaşayış məntəqələrimiz bir ay müddətində erməni terrorçularının azad edilibdir. Diplomatiyada nəhayət ki, biz gördük ki, Rusiya prezidentinin fərqli mövqeyi oldu, NATO-nun fərqli mövqeyi oldu, BMT Təhlükəsizlik Şurasında qərəzli bir qətnamənin, qanun layihəsinin qəbul edilməsinin qarşısını qoşulmama hərəkatının üz dövlətləri konkret mövqe ortalığa qoyaraq qarşısını aldılar. Üçüncü bir tərəfdən də informasiya müharibəsi və bu bir ay müddətində də cənab prezidentimizin bütün xarici medialara verdiyi müsahibələr, baxmayaraq ki, onların əksəriyyəti çox qərəzli idi, cənab prezidentimiz hamısını çox peşəkarcasına cavablandıraraq həm dünya ictimaiyyətini məlumatlandırdı, eyni zamanda dünya dövlətlərinin də Azərbaycan-Ermənistan Dağlıq Qarabağ münaqişəsində bugünə dək formalaşmış fikri tamamilə yenilədi. Və bu baxımdan da artıq Paşinyan çıxılmaz vəziyyətdədir. Mən düşünürəm ki, Paşinyan bugün öz kabinetində oturub tək olan vaxtlar ancaq başını divara vurmaqdan məşğuldur. Yəni vəziyyətə o vəziyyətə gəlib çıxıb.